Salam değerli izləyicilər, 21 iyul 2026-cı il Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev Almaniyada Azad Söz kanalının rəhbəri bloger Tural Sadıqlı ilə dialoqu zamanı səsləndirdiyi fikirlərlə diqqət çəkib. Hikmət Hacıyev söhbət zamanı Tural Sadıqlının verilişləri ilə bağlı bunları deyib. Verilişlərinizdə çox vaxt ayırmıram, səmimi deyim. Sizə elə gəlir ki, Azərbaycanda hamı oturub sizin verilişlərinizə baxır, elə deyil. Mən Azərbaycan mediasına baxıram, Azərbaycanda peşəkar mediada var, ancaq sizə bir şey deyim, həyatda ən çətin şey vətənə, dövlətə xəyanət etmək. Bu statusda yaşayan insanlara mənim yazığım gəlir, bunu bədbəxtlik sayıram. Mənim haqqımda nə deyirsinizsə bundan sonra 5 qat artıq deyin, amma mən sizin mövcud durumunuza acıyıram. Verişlərdə çox vaxt ayırmıram, səmimi deyim. Sizə gəlir ki, Azərbaycanda hamı otursun verişlərə baxır, amma səmimi deyim elə deyil. Yox, mən Azərbaycan mediasına baxıram, Azərbaycanda profesional media da var. Ancaq mən sizə bir şey deyim də, həyatda ən çətin şey vətənə xəyanət etməkdir. Əlbəttə, göz çəkində mən sizə deyirəm ki, həyatda ən bir çətin şey vətənə xəyanət etməkdir, dövlətinə xəyanət etməkdir. Mən o statusda yaşayan insanlara səmimi deyirəm, ən yazığı gəlir, düzdür, Allahın yazığı gəlsin. Amma bunu mən bir bədbəxtlik sayıram. Mən vətən üçün çalışmaq deməkdir. Və məsələn, o Qarabağdakı separatistləri təşviq edəndə siz vətənin anında düşünürdünüz. Yenə deyirəm, mənim haqqımda nə deyirsinizdən sonra 5 qat artıqını deyin. Ayın edirəm sizə. Tönqül edin. 5 qat artıqını deyin, 10 qat artıqını deyin. Bizə deyirlər, mənim heç iynəmə deyil. Amma belə deyil, mən də sizə müəyyən dərəcədə sizin mövcud durumunuzu bir qədər halım azıyır. Mən də istəməzdim, amma 100 minlərlə Azərbaycandan Almaniyada sığınacaq alır. 100 minlərə yox, rəqəmlər genişlətməyək də. 100 minlərə deyil, 10 minlər də deyil, 10 minlər də deyil. Azərbaycandakı siz vəziyyətlərdən yalvarırsınız, görürsünüz. Azərbaycan Respublikası vətəndaşı idiniz, yaşayırdınız, hər hansı bir səbəblərdən sonra siz getdiniz, siz öz qərarınızdır. Ona görə də öz həyatda sizin haqqınızda baş verən və bilməyən hadisələrə görə Azərbaycanı günahlandırmaq bu düzgün deyil. Mənim bir səbəbləri özünüzə də axtarmalısınız. Azərbaycan vətəndaşısınızsa, biz hər bir Azərbaycan vətəndaşını dəvət etməliyik. Sizin öz qərarınızdır. Cinayət şu var, istintaqla əməkdaşlıdır, cinayət içində cavablarınızı verir. Niyə ki? Mən hüquqşünas deyirəm, hüquqşünas olduğuma iddia etmirəm, amma sizin barənizdə istintaqlar olur, istintaqla əməkdaşlıq edib mövqeyinizi bildirər. Amma siz bunun müqabilində siz nə edirsiniz? Misal üçün, Azərbaycanda kimi gördünüz, təhqir etmək, şantaj etmək və s. Bilirik ki, səmimi deyək də, yəni ki, sizdə... Yəni, siz özünüzə jurnalist olduğunuza iddia edirsiniz, bu peşəkar jurnalistika deyil. Səmimi deyim, bu peşəkar jurnalistika deyil, sizin ediniz. Müəyyən bir bloqosfera ola bilər, bloq çərçivəsində fəaliyyət göstərsin, yenə də sizin şəxsi qərarınızdır. Təşəkkür ederim. Təşəkkür ederim. Onlar arzu verəm sizlərlə olurlar. Sağ olun.